Salamu aleykum ya ehlel dubur bil fatihe. Allah rahmet eylesin. Bu günleri yanvarın 16 2021-ci il. Bəli, bugünkü, məhz keçən il bugünkü gündə şəhid Abbasov Akif Erşən oğlunun şəhid olduğu xəbərini eşitdik. Biz də şəhidimizi anmaq üçün Azərbaycan şəhidlər xiyabanına ziyarətə gəldik və şəhidlərimizin hər birinin də bax belə bir gözəl formada şəhidini böyüdük. Bax şəhidlər xiyabanında dizilər. Allah rəhmət eləsin. Şəhid Mamedov Əmrah Qaraşoğlu Ağcabədi rayonunun Qonaqlı kəndindən, Şəhid Abbasov Toğrul Bayramoğlu Hacıbədəlli kəndindən, Şəhid Allahverdiyev Rövşən Fərriqoğlu Qaraxanlı kəndindən, Şəhid Miri Eskaran Arifoğlu Azərbaycan rayonunun yuxarı Diyanmadınlı kəndindən ve Əslan Xocalı vətəndaşıdır. Şəhid Gülarə Qəhrəmanov Aydın oğlu Azərbaycan rayonunun Minaxorlu kəndindən, Şəhid Əliyev Mirağa Musa oğlu Xocavənd kəndindən, Şəhid Məmmədov Cəmaləddin Kürbəllə oğlu Türklər kəndindən, Şəhid Bayramov Xəzər Azad oğlu Qaravəlli kəndindən, Şəhid Cəfərov Anar Eyvadoğlu Ağcabədi şəhəri, Şəhid Hədiyev Hafiz Varoğlu oğlu Yeni Qaradolaq kəndindən, Şəhid Əsədov Murad Rüstəm oğlu Şərəfanlı kəndindən, Şəhid Salmanov Kariyer Həkim Azərbaycan rayonu Kəhrizli kəndindən, Şəhid Abdıqov Azad Azər oğlu Yuxarı Afşar kəndindən, Şəhid Əsədov Əliyev Bayram oğlu Şahsevən Tədəkəndəndir. Şəhid Qəhrəmanov Məkan, Qəhrəmanov Məkan, Qartal ləqəbli Minaxorlu kəndindən, Şəhid Mustafazadə Ceyhun Şükürovlu Azərbaycan rayonunun Əslan yuxarı Əslan Sarcalı kəndindəndir. Xocalı qeydiyyatındadır. Şəhid Hadiyev İntiqam Elnullah oğlu Azərbaycan rayonunun Minaxorlu kəndindən, Şəhid Hüseynov Ceyhun Möhbət oğlu Arazbari kəndindən, Şəhid Fərədov Fərid Yaşar oğlu Muğanlı kəndindən, Şəhid Qarayev Təhmasir Hikmət oğlu Kısır Kəndətlərin da İgid Cəsir Hüzuru oğlusu Kəbirli kəndindən, Şəhid Əliyev Təyərət Ələskər oğlu Hacıbədəli kəndindən, Məmmədov Ceyhun Safaroğlu Qaraxanlı kəndindən, Şəhid Ceymanov Həsən İsmailoğlu Ağcabədi şəhəri, Şəhid Kəlbov Fəryat Kəhrəoğlu Sıxlı kəndi, Şəhid Hüseynov Mirəli Arif oğlu bizim burada qəhrəmanımız ağır seyidimizdir, xalasındır Ağcabədi şəhəri, Şəhid Avşan Əmrah Zəyyəf oğlu Kütlər kəndi, Şəhid Ağayev Naim Süleyman oğlu Muğanlı kəndi, Şəhid Qulyev Məhbət Harcı oğlu Aşağı Ziyamadınlı kəndi, Şəhid Qulyev Nurlan Şükür oğlu Qaraxanlı kəndi, Şəhid Məmmədov Məhəmməd Abbas oğlu Ağcabədi şəhəri, Şəhid Şükürov Risal Zahir oğlu Şahmallar kəndi, Şəhid Mikalını Samir Sabir oğlu Kaynaqların, Laçıqan kaynaqlarının kəşfiyyat bölünün komandiri olubdur. Salman Bəli kəndi, Şəhid Seyru Sahil Fahir oğlu Xocavənd kəndi, Şəhid Atayev Xariyyət Təhrəddin oğlu Minaxorlu kəndi, Şəhid Suriyyət Həsən Adışırın oğlu Sarvanlar kəndi, Rəhimli Ömər Rəşad oğlu Hindar qəsəbəsi. Bizim qarşımızın ən zövbə şəhəridir. Ömər bizim qarşımızda
Sen Ağızebedimizin içinden bizim iki tane çorba şahidimiz var. Bir tane Sigur Merdi, iki tane Sigur kardeşimiz. Öyle. Ve Sendor Ufer, en çorba şahitlerimiz. Şahit Tiryev, Ösever Mahiroğlu. Ağızlar kendinden. Ve mülkü şahidimiz, masum şahidimiz. Mülkü şahit İskender Ferit Dilafetoğlu Taynak kendinden. Allah rahmet eylesin. Amin. Ve gidirik şahit Akif'in qəbri üstüne, qəbrini ziyaret eləməyə, onun əzizləri, doğmaları hər biri artık gəlibdilər ziyaret etməyə. Şahit Akif Erşen oğlunun da Əsəl vətənlərin qəhrəman şəhidimiz Tovuz rayonunun Ağdam kəndində qəhrəmancasına şəhid olan bizim Akif Elşən oğlu Abbasov. Ruhun şad olsun. Bugünlər anım günüdür. Məhz keçən illəri yanvarın 16-sında şəhidimizin ailəsinə oğlunuzun şəhid olması barədə məlumat gəldi. Və bu gündə onu yad etmək üçün qohumlar, qonşular, Akif sevərlər, valideynlər, hər birisi, babalar, nənələr, bax bu günləri gəlmişik. Akif qardaşımızı yad edək, onu anaq. Allah rəhmət eləsin, nə qədər Akif kimi şəhidlərimiz var, xalq yaşayacaq, nə qədər xalq var, şəhidlərimiz yaşayacaq. Valideynlər təsəlli tapırlar onunla ki, torpaqlarımız azad olundu. Akif kimi qəhrəman şəhidlərimizin qəhrəmanlığı nəticəsində torpaqlarımız azad oldu. Belə deyək də, Qarabağımızın açarı elə Tovuzdan başladı. Məhz elə Akifin şəhid olmağından başladı ki, qılcımlar orada oldu ki, bəli, artıq müharibəyə start verildi və torpaqlarımızı azad etdi. Allah rəhmət eləsin, ruhu qarşısında baş əyirəm və bizim ilahiyyatçı qardaşımız xahiş edirik, buyursun, Allah şəhidimizə Quran oxusun. Allah razı olsun. Peyğəmbər və Ali Peyğəmbərə salavat gəlsin. Allahümme salli alə Muhammed və Ali Muhammed. Cəmi şəhidlərimizin ruhlarına salavat gəlsin. Allahümme salli alə Muhammed və Ali Muhammed. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. والشمس وضحاها والقمر إذا تلاها والنهار إذا جلاها والليل إذا يغشاها والسماء وما بناها والأرض وما طحاها ونفس وما سواها فألهمها فجورها وتقواها قد قدم الثمود بدعوى إذ بعد
ندم عليهم ربهم بذنبهم فسواها ولا يخاف عقباها صلي الله العلي العظيم ربنا آتنا في الدنيا حسنة وفي الآخرة حسنة وقنا عذاب النار برحمتك يا أرحم الراحمين آمين يا رب العالمين اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات وإلى روحين مرحوم المغفورين مائلهم مرحوم شهيد Akif Eşen oğlunun ruhu şah ol. Ve hep isfaretin. Fatiha. Allahümme sallallahu aleyhi ve sellem ve âli Muhammed. Bismillahirrahmanirrahim. Errahmanirrahim. Bismillahirrahmanirrahim. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allah rahmet eylesin. Allah bütün şehitlerimize rahmet eylesin. Allah bütün şehitlerimizin yakınlarına, azizlerine sabri eyyub inayet eylesin. Torpağa su töksen, palçık olan, torpağa kan töksen, vətən olan, vətənimizin sabitliyi, bütövlüyü, ərazi bütövlüyü bu şehitlerimizin kanı, canı bahasındadır. Allah bütün şehitlerimizin, valideynlerinin karşısında da ben baş eğirem. Bütün şehitlerimize rahmet eylesin. Allah razı olsun. Allah sabır eylesin. Sağ olun.